At və canavarı nağılım. Biri vardı, biri yoxdu. Meşədə bir canavar vardı. Yaxın kəndin atları canavardan qorxur, ondan uzaqda otlayırdılar. Günlərin bir günü canavar ov axtarmaq üçün yola düzəldi. Az getdi, üz getdi, dərə təpə düz getdi, bir buğda zəmisinə rast gəldi. Canavar buğda yemədiyindən peşmancasına yoluna davam etdi. Bir az getmişdi ki, qarşısına at çıxdı. Atı görən canavarın ağzı sulandı. Ona yaxınlaşıb mehriban səslə dedi, yaxşı buğda zəmisi görmüşəm. Bilirsən ki, mən buğda yemirəm. İstəyirəm onu dostum yesin. İndi ki, qarşıma sən çıxdın, deməli qismət səninkiymiş. Gidək göstərim. Canavarın niyyəti atı buğda zəmsinə aparıb orada parçalamaqdır. At canavarın hiləsini başa düşüb dedi. Heyf ki, sən buğda yemirsən. Canavarlar buğda yesəydilər, dediklərinə inanıb səninlə gedərdim. Beləliklə, canavarın hiləsi baş tutmadı.